Sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük bu gözəl gündə. Bəli, sabahınız hər zaman xeyir açılsın, evinizdə ruzi bərəkət olsun, ən əsası isə canınız sağlam olsun. Hə, həyatda ən vacib odur. Can sağlam olanda həyat gözəl olur. Odur ki, bu qızılı payız günündə hər birinizə bu həyatda həmişə gününüz, güzaranınız gözəl olmasını diləyirəm sabah-sabah. Bəli, günə başlayırıq. Əlbəttə ki, bugün də həm poeziya söykənəcəyi, həm gözəl xanəndəmizlə onun səsinin sehrinə düşəcəyi bugün sabah-sabah. Odur ki, diqqətiniz bizdə olsun. Elə çoxdandır dəvət edirdim, amma müəyyən tədbirlərdə olduğuna görə gələ bilmirdim. Amma bugün bizimlə olacaq onun gözəl şeirlərini eşidəcəyik səhər-səhər. Hə, Azərbaycan Yazıçılar Birliyində multikulturalizm məsələləri üzrə məsul şəxs, şairə, Xatirə Fərəşli bugün bizim olacaq. Xatirə xanım, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Necəsiz? Böyük uğurlara imza ata-ata. Aha, bizi də unutdunuz. Hə? Çox təşəkkür eləyirəm, dəvətə görə təşəkkür eləyirəm. Hər birinizə sabahınız xeyir olsun, gününüz uğura, sevincə, fərəhə açılsın deyirəm. Necəsiz? Yaxşıyam. Əsas sabah-sabah əhvalımız necədir? Çox gözəl bir hava var. Payızın əsl o nümunəvi olan bir havası var. Nə bilim, misal göstərəndə bu belə hava. Belə hava. Bəli, bəli, belə payız havası və çox gözəl hava var. Hava da təsir eləyir ovqata. Və çox gözəl əhval ruhiyyə, gözəl bir auditoriya, gözəl bir, necə deyim, studiya. Çox inanıram ki, bugün tamaşaçılarımıza da gözəl ovqat bəxş eləyəcək. Nə gözəl, nə gözəl. Hiss eləyirəm, belə sevinclisən. Şairlərin bir havası var, havalısan. Həmişə belə olur. Təşəkkür edirəm. Buyurun, Xatirə xanım, əyləşin. Ürəyiniz harada istəyir, əyləşə bilərsiniz. Və əlbəttə ki, muğam bizim tariximizdir. Tarixin süzgəcindən bugünə qədər gələn və xalqımıza qalan bir əmanətdir ki, onu hər zaman qoruyuruq. Biz və bizdən sonra gələn nəsillər də hər zaman oxuyacaq muğamlarımızı və yaşadacaq. Necə ki, yaşayır və indən belə də yaşayacaq. Və bugün də çox istedadlı muğam ifaçısı xanəndə Zahid Quliyevin səsini çoxdan eşitməsək də, amma yaddaşlardan hələ də silinməyib. Biz xanəndə kimi geniş diapazonlu, təmiz səs və zəngin səs tembrinə malik olan, muğam sahəsində də dərin biliyə malik olan Zahid Quliyevin ifasında səslənmiş Şur, Mahur Hindi, Çahargah, Bayatı Şiraz və digərləri qızıl fondda saxlanılır. Yəni, bugün də saxlanılır. Xalq mahnılarını, daha sonra çox digər mahnılarımız var ki, deməli, görkəmli bəstəkarların əsərləri var ki, hansı ki, onu özünə məxsus tərzdə çox gözəl ifa edir və bugün də qızıl fondda həmin o ifalar saxlanılır. Bugün dəvət etmişik studiyamıza, onun gözəl ifalarını işləyəcəyi, səsinin sehrinə düşəcəyi sabah-sabah. Odur ki, xanəndəmiz Zahid Quliyev buyursun, gəlsin, sabahınız xeyir olsun. Xoş gördük Zahid müəllim, sabahınız xeyir olsun. Necəsiz? Çox sağ olun, əsas siz yaxşı olun, biz də yaxşıyız. Biz də yaxşıyız, çox sağ olun. Gözəl bir gündə görüşürük. Vətənimizin, elimizin, obamızın çiçəklənən bir dövründə. Azad Qarabağımızın gözəl quruculuq günlərində görüşürük. Çox sağ olun dəvət üçün. Mən də əziz xalqımı bu gözəl gündə salamlayıram. Sabahınız xeyir olsun, əziz xalqımız. İnşallah bundan gözəl günlər hələ bizim qarşımızdadır, gələcəkdədir, görəcəyik inşallah. Deyil, hələ bizim qabaqda şən günlərimiz var. Əlbəttə ki, əlbəttə. Əsas odur, gəlin bir ifamızı işidək, sonra söhbət edək. Mütləq. Olar mı? Buyurun, xahiş edirəm. Thank you.
yaşdan gəl gəl ayama yaşmağım uçdu başdan gəl gəl ayama məhəbbət yoxmuş səndə gəl gəl ayama gözüm qurudu yaşdan gəl gəl ayama atəşim var külüm yox bülbül oldum gülüm yox atəşim var külüm yox bülbül oldum gülüm yox mən bu eşqə düşəli ağlamaqdan günüm yox mən bu eşqə düşəli Eşqə düşəli ağlamaqdan günüm yox Mən bu eşqə düşəli ağlamaqdan günüm Eşqə düşəli ağlamaqdan günüm yox Mən bu eşqə düşəli ağlamaqdan günüm yox Doğrudan da ifanız möhtəşəm. Təşəkkür edirəm. Həqiqətən də çoxdan da səsinizi eşitməsək də amma ara sıra dinləyirik. Var olun. Əyləşin Zahid müəllim. Xoş gəlmisiniz bir daha. Çox sağ olun. Təşəkkür edirəm. Var olun. Gününüz xoş olsun hər zaman. Xatirə xanım,
Necəsiniz siz? Çox yaxşıyam. Aha. Gözəl bir musiqi dinlədim və ləzzət elədi. Çox sağ olun. Mikrofonla da Zəhmə Xatirə xan, bax, efirə gəlməmək budur. Mikrofonu unutmuşsunuz. Təzə başla. Çox gözəl musiqi dinlədim və çox xoş oldu. Təşəkkür eləyirəm. Çox sağ olun, Xatirə. Gözəl musiqiyə görə. Səhər-səhər, canlı-canlı, bəli, doğrudan da gözəl ifa eşitmək insana zövq verir. Deyirəm elə başlanğıc olaraq, Zahid müəllim, bax, buyurun. Uzun müddətdir qürbətdə yaşayırsınız. Elə ilk sualım da istərdim ki, bu haqda danışaq. Qürbət həyatınızdakı itirdikləriniz çox olub, yoxsa qazandıqlarınız? Qürbətdə itirdiklərim daha çox olubdu. Aha. Nəinki qazanc. Xuraman xanım, biz mənəviyyət insanları, yəni musiqidir, bəli, bəli, şeirdir, qəzəldir. Yaradıcı insanlar. Yaradıcı insanlar mənəviyyata bağlı olurlar. Biraz hamı mənəviyyatdır. Hərənin özünə görə mənəviyyatı. Ancaq əlbəttə mənim maddi cəhətdən deməyək, mənəvi cəhətdən itirdiklərim çox oldu. Mən yəni zəhmət çəkib bu xanəndəlik məktəbini uzun illər oxumuşam. Uşaqlıq illərimdən bu işin içində olmuşam. Ancaq bir müddət orada yaşamağım elə bir şey mənim sənətimdən biraz uzaqlaşmaq kimi oldu. Amma bununla yanaşı mən orada sənətimlə də məşğul olurdum, səsimin qeydinə qalırdım, tədbirlərdə iştirak edirdim, konsertlərdə iştirak edirdim, konsertlər verirdim, necə ki, hər zamanki kimi o öncəki illərdə və Diaspora Komitəsinin keçirdiyi mədəniyyət tədbirlərində dəvət olunurdum, orada iştirak edirdim və sənətimi davam etdirirdim. Nə gözəl. Bax, belə bir sual vermək istədim Zahid müəllim. Azərbaycanda qoyub getdiyiniz dostlarınız kimlər siz axtardı və yaxud da ki, siz kimləri axtarırdınız? Yəqin ki, mən nəzərdə tuturam ki, sənət dostlarınızın əsasən əlaqələriniz. Xuraman xanım, mənim Azərbaycanda yəni klassik muğam ifaçıları və onları müşayiət edən tarzənlər, şamançılar, bunlar hamısı mənim dostlarım və sənət dostlarım idi. Bunlarla mütəmadi biz əlaqələr qururduq, telefon vasitəsilə qururduq. Hər zaman bir-birimizə öz fikirlərimizi bölüşürdük. Ancaq 2016-dan sonra mən artıq gəlib getməyə başladım. Və bu dövrdə gəlib gedəndən sonra mən artıq burada yeni mahnılar üzərində işlədim. Ansambl vasitəsində bizim görkəmli sənətkarımız Zahid Qubatlının ansamblı. Onunla bərabər biz bir neçə mahnını ərsəyə gətirdik. Özdə bir ayın içində müxtəlif mahnılar və onlar da eşidiblər müxtəlif televiziyalarda. Dostlarla əlaqəmiz kəsilməyibdi. Dostluq hər zaman lazımdır. İnsana dar gündə dost gərəkdir, amma yaxşı dost gərəkdir də. Bəli, dostların da bəziləri olur. Tapmaq çox çətindir. Bəli, dostlar da. Amma tapdığın dostu gərək qoruyub saxlayasan. Bəli, rəhmətlik Hafiz deyirdi ki, gəlin itirməyək dostları, qardaş, onsuz da çox deyil yaxın dost sirdaş, dostluq qalasından bir kərpic, bir daş, uçurub aparır hər saat, hər il bizim dost itirən vaxtımız doğrudur, deyil. Bəli. Tutmursa xasiyyət, tutmursa ürək, havayı duzladıb kəsməyək çörək, dostun hər cövrünə qatlaşıb gərək, olaq yaxşısına, pisinə qayil, bizim dost itirən vaxtımız deyil. Hafiz, dar ayaqda dosta oldayaq. Yəni, yaxşı gündə dostlar bəli, ətrafda olur, amma dar ayaqda dost olmaq, dar ayaqda yaxında durmaq, o hər kişinin işi deyil, hər dostun işi deyil. Amma onu Hafiz, Allah rəhmət eləsin, çox gözəl vurğulayıb ki, deyir, Hafiz, dar ayaqda dosta oldayaq. Bəlkə o dövr üçün deyil, bu dövr üçün deyil. Elə o dövrdə də var, bu dövrdə də var. Biz nəyə görəm? Bəli, buyurun. Mən bir neçə ay bundan öncə bir şey kəşf etdim. Buyurun. O dar gündə onsuz da səni tanımayanda, istəməyəndə, istəyəndə yanında olur. Amma uğurlu vaxtında, bəli, uğur əldə etdiyin vaxtında, bəli, sevincimin o həddi hüdudu olmayan vaxtında sənin ətrafını baxırsan ki, o dar gündə olanlar yoxdur. Yəni, dost dediklərimiz yoxdur. Bəli, o üzdə mən kəşf etdim ki, bəli, uğuruna sevinən insan sənin yanındadırsa, o sənin dostundur. Düz o şehirdə Hafiz müəllim deyir ki, Hafiz müəllim. Bəli, Hafiz deyir, dar ayaqda dosta oldaya, dostluğu müqəddəs bir nemət sayaq, bəli, fitnə fəsadlara məhəl qoymayaq. Çəkək nankorların gözlərinə mil, bizim dost itirən vaxtımız deyil. Deyil, bizim indiki zamanda, o zamanda olub, amma indiki zamanda bizim dosta, sadiq dosta çox ehtiyacımız var. Dostluq möhkəm olursa, xalqımızın birliyi möhkəm olur,
bizim gələcəyimiz gözəl olur. Gənclərimiz çox gözəl istiqamətdə yaşamağına davam eləyir və yaradırlar, qururlar. Gözəl deyirsiniz Zahid müəllim, yəqin ki Xatirə xanım da məndən razılaşar. Buyurun. Ümumiyyətlə elə insanlar var ki, dostluq edirlər. Sənin o zəif yerini öyrənənə qədər. Zəif yerini, çünki o deyir, bəzən deyir, dostdan elə dostluq elə ki, düşmənin ola bilər. O düşmən saydığın insan ki, yəni həmişə nifrət elədiyin insanla münasibəti belə qur ki, birdən o sənin çevirib ən yaxın, ən sadiq dostun ola bilər. Bəli, bəli. Ona görə deyir, dalaşanda elə dalaş ki, barışanda üzün olsun, hə, Xatirə xanım? Bəli, Zahid müəllim bilinir ki, xaricdə olub xeyli müddətdir. Qürbətdə ürəyim o vətən üçün döyünüb. Qürbətdə biraz da vətən üçün, dostlar üçün darıxıb. O zərbələrdən uzaq olub, bəzən olur o dost zərbəsi, onlardan uzaq olub. Çox ağır olur dost zərbəsi. Görməyib yəqin ki, onları. Bəli, bəli. Və əslində dost böyük bir nemətdir. Dost sərvətdir. Əslində, bəli, gözəl bəli. Dost insan üçün sərvətdir. Amma dostların da var müəyyən, məsələn, elə belə dostluq eləyənlər var mənafi xatirinə, hansısa bir məqsədi var şan dostluq eləyir. Şan-şöhrət üçün ola bilər, cibin üçün ola bilər. Bəli, məqsədli bəli. Dostluqlar məqsədli var, bəli, bəli. Saf dostluqlar da var, Zahid müəllim. Elə sizə təsdiq eləyirəm sizin fikirlərinizi və biraz bəzən bir də görsən, hər hansı bir şeyi güzəşdə gedirsən, deyirsən, hə, dostu da bu. Belə də ola bilər, belə də ola bilər. Bir də görsən, sonra o elə bir formada çıxır qarşına, o buraxdığın o boşluq ki var, əhəmiyyət vermədiyin bir şey. Elə çıxır sənin qarşıva, fikirləşirsən ki, mən səhv eləmişəm. Bəzən də olur, elə yaxşı dostlar da olur. Sadiq dostlar elə da var. Biz yaxşını düşünək, yaxşı dostları. Əslində mənim gözəl dostlarım var, az da olsa var və mən bununla fəxr eləyirəm. Az olsun, təmiz davam olsun. Davam eləyirəm, bəli. Dostluğa inanıram. Əlbəttə ki, əsas bizim də... Mikrofonla. Əlbəttə ki, bizim də sadiq dostlarımız çoxdur, Xatirə xanım, Xurama xanım. Biz elə o dostlara güvənərək, o dostların bizə qarşı olan münasibətinə arxalanaraq, mənə də hər zaman dostlarım məsləhət görür, Zahid, sən sənətkarsan, qalma dala. Bəli, eldən. Düz deyir. Gəl, sənətini davam elətdir. Həqiqətən. Mən də o dostlardan zövq alıram, güc alıram və inşallah bundan sonra da sənətimizi davam biz etdirəcəyik. Biz necədir, çox düzgün vurguluruz. Hər bir insanın bir çətin anı var, çətin məqamı var. Yəni, bəzən olur ki, insan məhfumiyyətlə düçarı olur, var ikən özünü yox hesab edir. Hər bir insanın həyatında var. O an, yəni mən incəsənət aləminə deyirəm. Əgər sən dostların sənə təkan vermirsə, yenidən işivə dön, yenidən sən səhnədə görəksən, səhnə üçün yaranmısan, o özü bir motivasiyadır. İnanın mənə. Əlbəttə. Həqiqətən, bir xəstə yataqda yatır, əlbəttə. Ümidlə həkimin üzünə baxır, o sağalacağı anı gözləyir. Əgər həkimin üzündə təbəssüm varsa, artıq o inandı ki, mən sağalacağam. Yox, həkim deyir, başım belə elədirsə, artıq onun ümidi qırılır. Bir də ki, Xurama xanım, bir də ki, Xurama xanım, dostlarla yanaşı, bizim sənətimizi sevən xalqımız var, bəli, millətimiz var, dəyər verənlər çoxdur. Yəni, xalqımız o qədər sevir ki, bizim xalq musiqimizi, muğamlarımızı, onlar üçün bu elə bir şey bir, əlbəttə ki, mənəvi qidadır. Bəli. Mən də o mənəvi qidanı yaşadanlardan biriyəm deyə, mən xalqımızın mənə qarşı olan o münasibətini görürəm. Xalqımız məni necə sevir? Mən də xalqımı elə sevirəm, o cür nə sevirəm. Və yenidən döndü. Yenidən döndü və bizim milli musiqimiz olan muğamlarımızı yaşatmaq kimi bir missiyada mənim də üzərimə düşüb. Sizin zəhmətiniz az deyil, amma damamazdır. Uşaqlıqdan, əlbəttə ki, uşaqlıqdan bu sənətlə böyümüşəm. Atam Aşıq Abdulla lap 9 yaşına, 8 yaşına məni tədbirlərə yanda aparırdı. Yavaş-yavaş böyüdüm və gəldim, ali məktəbləri qutardım. Sonra İncəsənət Universitetində mən müəllim işlədim buğam üzrə. Sonra opera teatrında mən baş salist oldum, Leyli Məcnun oynadım. Və buna görə də mən xalqımla birlikdə olmaq mənə çox böyük zövq verir. İnşallah bundan sonra bizim yeni əsərlərimiz yaranacaq. Muğamlar üzərində işləyirik, xalq mahnıları, bəstəkar mahnıları üzərində. Çalışacaq ki, yenə də mənəvi qidamızı bol eləyək. Nə gözəl, sağ nə gözəl. Əsas o da. Xatirə xan, bir şeir işləyik sizdən sonra Zahid müəllimlə. Məmnuniyyətlə. Növbəti sual. Çünki çoxdan da sizin üçün buyurun. Çox darıxmışıq o şeirləriniz üçün. Bugün çox gözəl havadır və mən götürdüyüm şeirlərin içində bir payıza aid şeir var. Mən məmnuniyyətlə o şeiri oxuyacam. Buyurun. Gəldi öz donunda, öz biçimində. Çaldığı ilmələri bərli bəzəkli xal-xal rənglədi təbiəti. Yarpaqlar bu payızın ayağına, ağacların göndərdiyi təşəkkürü, minnəti.
Elə bil arzu idi, həvəs idi gəlmişdi. Hisslərə can verməyə nəfəs idi gəlmişdi. Oynatdı könülləri. Göyçək sevgisi qaldı vurğun ürəklərdə. Çətin, çətin ki gələ, belə payız, bu payız, dünya üzünə bir də. Bunu bir neçə il bundan qabaq çox gözəl bir payız olmuşdu. Və mən onda yazmışdım, bu payız da elə o cür gözəl payızdı və bir də gəlib dünya üzünə belə payız. Nə gözəl. Ümumiyyətlə, şairlər fəsilləri fərq qoymur, amma şairin öz təbiəti var da. Ümumiyyətlə, şairlər yaradıcılığı əsas istibarı da təbiətdən alırlar. Bəli. Gücü, qüvvəni. Bax, indi Xatirə xanım payızı qeyd elədi. Bizim təbiətimizin həm yazı, həm yayı, həm payızı, həm qışı. Bəli. Çox gözəldir. Mən onu buyurun deyim ki, əsasən dağ yerlərində böyüyən adamlar meşəni, çəmənliyi, nə bilim, ağac, belə təbiətdən daha çox dincəlir, zövq alır. Şəhərdə böyüyənlər dənizi meşədən, ağacdan, nə bilim, o çəməndən daha çox sevir. İndi fərqi yoxdur, o fərdidir ki, bəli, nəyi, bəli, məsələn, bəli, hamısını sevirik. Mən dənizə aid o qədər şeirlərim var, bəli, bəlkə bir 5-6 dənə çox gözəl maşallah şeirlər var. Məsələn, təbiət çöllü, bütün təbiət şeirləri bu yaxın da bir toplu onun üzərində işləyirik, ərsiyə gəlməlidir və mən şeirlərimi ələy-vələy elədim. Gördüm, bir kitablıq təbiət şeirim var. Belə fikirləşdim ki, mən nə qədər təbiətdən yazıbmışam. Təbiət bizim qidamızdır, ruhumuzun qidasıdır. Bununla yaşı gərək biz təbiətimizi də qorumağı bacaraq, bəli, inşallah. Bəli, bəli, bəli. Hər bir insan, hər bir Azərbaycan vətəndaşı təbiəti qorumalıdır. Zahid müəllim, bax, necə oldu bu sənətə gəldiniz? Gəlin elə bu haqda biraz danışaq. Çünki biz bilirik, amma bəli, bilməyənlər bilsinlər. Çoxdan da efirlərdə olmuşsunuz, xarici ölkədə yaşamışsınız və yenidən buradasınız. Çox sağ olun, Xuraman xanım. Gözəl sualdır. Və düzgün də qeyd etdiniz ki, yeni gənclər, mən indi 20 ildir geçmişəm, təsəvvür edin ki, 20 ilin gəncləri məni tanımaqda biraz çətinlik çəkərlər. Çox sağ olun. Soruşurlar, Zahid Quliyev kimdir? Kimdir, bəli. Mən demək Cəbrayıl rayonu Söyüdlü kəndində musiqiçi ailəsində dünyaya gəlmişəm. Atam Aşıq Abdullah həm də kəndimizin kətdə olan klub müdürü idi. O, regionumuzun Qubatlı, Zəngilan, Cəbrayıl, Füzuli və digər yerlərdə Aşıq Qurban, Aşıq Dirili Qurban, Aşıq Pəri, Maralyanlı Pəri, bunlar yəni uzun illərdir rəhmətə gediblər, Allah rəhmət eləsin. Onlardan sonra ən qüdrətli aşıq olubdur. Bunu rəhmətlik akademikimiz Tofiq Hacıyev, digər professorlar öz əsərlərində qeyd ediblər ki, o aşıqlardan sonra Aşıq Abdullah regionumuzdan ən qüdrətli aşıq olub. Mən də o kişinin oğlu olaraq o evdə dünyaya gəldim və gözümü açandan evimizdə musiqi alətləri gördüm, milli alətləri, tarı, kamanı, qavalı, nağaranı, balaman zurna və bunun ifaçılarını gördüm. Mən gözümü açanda düzdür, bizdə o zaman televiziya yox idi. Mən 60-cı illərdən danışıram, 65-ci ilə qədər televiziya yox idi, ancaq heç radio da yox idi. Amma onlar canlı gəlirdilər bizim evə. Mən Allah rəhmət eləsin, bizim evdə Əlbaba Məmmədovu xanəndəni görmüşəm. Bizim evdə Allah rəhmət eləsin, Yaqub Məmmədov böyük sənətkarımızı görmüşəm. Bizim evdə Ələfsər zurna çalan Şəkli Ələfsəri görmüşəm. Sonra Şamaxıdan olan bir neçə sənətkarları görmüşəm. Ümumiyyəli Cəbrayının özündən Xurşud dayını, Nadir dayını, Nərman kişini, bunlar o qədər mənə zövq verirlər. Onların söhbətləri, onların ifaları mənə bu sənətə gəlməyimə elə bir ki, bir stimul verdilər. Mənə bir yol göstərdi, yol açıldı, işıq gəldi. Mən yavaş-yavaş qulağım o milli musiqi ilə doldu. Və mən evimizdə atamdan, üzr istəyirəm, əvvəl atam mənə tar çalmağı öyrətdi. Evimizdə tar çalmağı öyrətdi. Sonra mən elə gizli-gizli oxumağa başlayırdım. Bir gündə evimizdə... Niyə gizli? Utanırdım mən də, utancaqlıq elə böyüyəndə də oldu, amma biraz indi gözüm açılıqdı, şükür Allah da. Utananı deyir, oğlu olmaz. Gənə sənətdə biraz da utanmayasan da, yəni sözünü deyəsən, bir dəstək ki olsun. Ona görə mən də çəkinirdim deyə, arxada evi də oxuyurdum, gizlin-gizlin. Bir gün gördüm, babam əlini qoyub məni dinləyir pəncərədən, həyətdən. Və mən oxudum, qutardım, atam gəldi içəri, dedi, oğul, sənin gözəl səsin var. Sən iki sənətdən birini seç, ya tarı seç,
ya ifaçılığı. Amma mən görürəm ki, sən gözəl oxuyan ola bilərsən. Get. Dedim, oldu atam. Siz necə deyirsiniz elə? Mən onunla bərabər atam məni hərə gedirdi, yanında aparırdı. Kolxozda, savxozlarda zəhmətkeşlər qarşısında çıxış eləyirdim. Toylarda, bayramlarda mən çıxış eləyirdim. Oxuduğum məktəbdə, 850 məktəbdə tamaşalar qurulurdu, tədbirlərdə mən oxuyurdum. Yəni demək istəyirəm, o musiqiçi ailəsində doğuldum və bundan sonra sənətimi mükəmməl təkmilləşdirmək üçün mən Asif Zeynal adına Muğam məktəbini gəldim, qəbul oldum. Bəli. Orada 5 il ustadlardan dərs aldım. Hacı Baba Hüseynov, Allah rəhmət eləsin, Sahib Şükürov, Nəriman Əliyev və digər xanəndə, Ağa xan Abdullayev, Vahid Abdullayev, Şövkət xanım Ələkbərova, düzdür, mənim sinifimdə bunların siniflərinə gedirdim və hər kəsdən, hər çiçəkdən bir ətir qoxuyurdum və öyrənirdim. Bundan sonra mən İncəsənət Universitetinə daxil oldum, İncəsənət Universitetini bitirdim və ondan sonra isə mən İncəsənət Universitetində məni dəvət elədilər, qaldım, orada 15 il müəllim işləyirdim. Nə gözəl, nə gözəl. Birazdan yenə davam edəcək, buyurun. Amma ifanızla, bir gözəl ifanızı eşidək səhər-səhər. Necə məsləhətdir. Azərbaycan mənim əlim, Qarabağdır mənim gülüm. We'll be right back.
İfanız mühteşem. Teşekkürler. Ve tamaşaçılarımızdan da SMS'ler görüyorum, bayaktan yazırlar. Okumamışam, inciyirsiniz, küsürsünüz ama bezlerini seslendireceğim. Gözel Zaqatala'dan salamlar. Necəsiz Kuraman bacı, sizi çok sevirik ailəlikcə. Qonaqlarınızı salamlayıram, Zahid müəllimə salamlar söyleyin, xahiş edirəm, çok sağ olun. Salam, sabahınız xeyir olsun. Qədim Bərdədən salamlar. Qonaqlarınızı salamlayıram. Xatirə xanımı salamladılar. Və Zahid müəllimə xoş gəldin söyləyiblər. Çox sağ olsunlar. Təşəkkür edirəm. Sahibə xanım Saratovdan bizi yazır, izləyir. Qəlbimiz dua ilə də həmişə Allah sizi qorusun. Dünya TV dünya boyda sevirik. Həyatımızın sonuna qədər də sevəcəyik, sizi izləyirik. Çox sağ olun, təşəkkür edirəm. Sahibə xanım, SMS-iniz çox uzundur. Qısaca oxudum, minnətdarım. Xoş sözlərinizə görə. Bilsin necədə insan gələ ürəyi, əməli o qədər gözəl olsun ki, gözəl sözü deməyə bacarsın. Hər insan onu bacarmır, amma xoş sözlər yazdığınıza görə sizə minnətdarlığımı bildirirəm. Əsas odur. Həyatı, insanları sevək, sevilək. Bu mütləqdir, hə, Xatirə xanım? Bir yaradıcı insan kimi bizə də xoş olur. Mütləqdir, mütləqdir və bizim tamaşaçılarımız da, bizim insanlar çox diqqətlidirlər. Çox sənətə, sənətkara qiymət verən xalqdır. Gözəl o dil haqqını haqqını bizim seçməyə bacarır. Bizim xalqımız gözəl xalqdır. Bəli. Yəqin ki, Zahid müəllim kənardan, o başqa ölkədən görüb, o başqa gözlə baxırsan da, kənardan baxanda və bunu hiss eləmişsiniz. Zahid müəllim, mən bir şey qeyd eləmək istəyirəm. Buyurun, yəni, sizin kimi gözəl səsə, gözəl biliyə, musiqi, bu cür musiqi ustadımız. Baxıram, məsələn, bizim müqamət oxuyan müğənnilərimiz, xanəndələrimiz, daha doğrusu xanəndə deyil. Bəli. Və xalq mahnılarına çox yer verirlər. Bu gözəldir. Aynen. Çünki xalq mahnılarını yaşatmaq lazımdır. Amma bu xalq mahnılarını da kimlərsə oxuyub, sadəcə o zaman yazılmayıb, adı unudulub gedib. Və sizlər də özünüzün də şəxsən öz şəxsi müəllif mahnılarınız olsun. Çünki o cür səs o təkcə xalq mahnısı ilə yox, öz mahnılarınızla da tarixdə qalsın o səs. Çox gözəl səsiniz var, Allah qorusun. Çox sağ olun, Xatirə xanım. Hər bir ifaçının bir möhür vahnısı var da. Bəli, bəli. Məsələn, hə, buyurun, buyurun. Çox sağ olun, Xatirə xanım, üzr istəyirəm diqqətiniz üçün. Qeyd elədiniz, gözəl qeyd elədiniz. Bizim elə sənətkarlarımız olubdur. Məsələn, rəhmətlik Qulu Əsgər olub, böyük sənətkar olub, böyük xanəndə olub. Onun mahnıları həm keçmişdə, həm indi də Əlbaba Məmmədov, bəli, çox Qədir Rüstəmov. Qədir Rüstəmovun da mahnısı. Sona bülbüllər mahnısı var ki, artıq onu o yazılı başqa bəstəkar. Amma özünün bəstələdiyi. Bəli, bəli. Mən Xatirə xanım deyir, özünün bəstələdiyi. Təkcə bəstələdiyi yox, bəstələdiyi özü oxusun, bəli. Onun adı ilə qalsın xalq mahnısı səviyyəsində. Qulu Əsgərovun məsəl üçün əziz dostum. Əziz dostum məndən küsüb incidin, ayrılıb yat kimi çıxdı evimdən. Bu Qulu Əsgərovun öz mahnısıdır. Sonra maral qaçar dağ üstə, bülbül uçar bağ üstə. Niyə mənlər küsübsən, dağ çəkirsən dağ üstə. Getmə, getmə maralım, nə ki dərdim varalım. Gözümə düz baxmasan, gözlərimdən saralım. Qulu Əsgərovun mahnılardır. Bunun çox mahnıları var. O cümlədən Əlbaba Məmmədovun mahnıları var. O indi dillərdə əzbərdə o mahnılar. Mənim də elə, məsəl üçün, Xatirə xanım, üzr istəyirəm. O qədər məhz qələbədən sonra ruh gəldi. Həm başladım, sizdən üzr istəyirəm, şairlərimizdən, ustadlardan üzr istəyirəm. Şeirlər də yazdım. Ancaq özümün də şeirlərim oldu və şəhidlərimizə, ondan sonra xalqımıza, ordumuza həsr elədim və o cümlədən də bir-iki mahnılar
gətirmişəm, var. Nə çox gözəl, sağ olun, təşəkkür edirəm. Çox gözəl. Nə gözəl. Sağ olun, sağ olun. Bax, Xətir xanım çox gözəl vurğuladı. Əslində qalsa sizin fikrinizə istinad edirəm ki, xalq mahnıları mənim atam da özü Asaf Zeynalını bitirib Muğam şöbəsini. Biz özümüz də musiqiçi ailəsində mən göz açmışam. Atam Zeynəb xanım xanları var. Bir kursda oxuyublar Muğamı. Yəni sözümün canı ondadır ki, siz deyirsiniz mən musiqiçi, mən də. Və mən orada həmişə söz düşəndə o xalq mahnılarından deyirdi ki, onun müəllifi yoxdur. Onu xalq seçib. Kimsə oxuyub və o xalqın seçdiyi bir mahnı olub. Məsələn, mən nə demək istəyirəm? Xalq yaşadı bunu. Yaşadı bunu. Kimsə bir nəfər yazıb. Bəli, bir nəfər yazıb, bəli, xalq yaşadı və xalqın mahnısı seçilir. Bayaqlarımız da elədi, bizim ədəbiyyatda da elə şeylər. Çox gözəl vurğulayırsınız. İrəvanda xalq qalmadı. Rəhmətlik Cabbar Qaryağdıoğlu onu İrəvan şəhərində, bizim Azərbaycanımızın qədim şəhərində bir gözəl bir boyda orada onu deyiblər ki, bəs bizim gəlinimizə də, bəyimizi təriflədin, gəlinimizə də bir xoş söz deyik, bədahətən gəlibdir və deyirlər ki, bəs gəlinimizin, indi o zaman gəlin qarşıda olmur axı, deyiblər ki, hansı bir əlaməti var ki, gözəllikdə, deyib ki, gəlinimizin bu xalında, yanağında bir qara xal var. O zamanlar xal, zənaqdan, nə, bunlar çox gözəli əlamətidir, bəli. Həmən orada Cabbar Qaryağdı oğlu, İrəvanda xal qalmadı, o xal nə xaldır, üzə düzdür sən, de görüm nə xaldır, qoşa düzdür sən. Sonra bu xal mahnısı kimi gəldi, sonra Xan Şuşunskinin, Şuşanın dağları, biz onu xalq mahnısı kimi, amma bəstəkarı onu yarası rəhmətli Xan Şuşunskidir. Yəni, belə sənətkarlar düz deyirsiniz ki, yaradıbdır və sonradan xalq mahnısı. Hər kəs mahnını bir zənginləşir də. Azərbaycan musiqisi hər kəs bir mahnı bəxş eləyir, bir sənət bəxş eləyir və o get-gedə də zənginləşir. Çox gözəl. Zahid müəllim, mən çox maraqlıdır. Almaniyanın, Almaniyada Azərbaycan muğamlarına münasibət necə idi orada? Xuraman xanım, əgər biraz ətraflı desəm, mən hələ 80-ci illərin axırlarından dünya ölkələrində muğamlarımızı təbliğ eləmişəm. Avropa ölkələrində, Amerika, Kanada, digər hələ Sovet dövründə Sovet ölkələrinin, respublikaların hər birində konsert olmuşam. Xarici ölkələrdə olanda ora elə bir ki, Sovetlər dağılandan sonra müstəqil Azərbaycandan bir xanəndə olaraq bizim böyük sənətkarlarımız Alim Qasımov, Ağaxan Abdullayev rəhmətlik, Canəli Əkbərov, Hacı Baba Hüseynov və o cümlədən mən də o tədbirlərə, konsertlərə gedirdim. Mənim əlbəttə ki, Azərbaycanla Avropa ölkələrinin muğama olan münasibəti məni çox təəccübləndirirdi və həm də çox maraqla izləyirdim ki, bunların bu muğama nəyə görə bu qədər diqqət yetirirlər. Muğam qeyri-adi bir musiqi janrıdır. O da dünyanın heç birində yoxdur. Yəni, Hindistanda var, İranda var, Türkiyədə var, Azərbaycanda var. Amma muğam öz, demək, ən yüksək səviyyədə formasını Azərbaycan xanəndələri tərəfindən yaranıbdır. Rəhmətlik Üzeyir Acıbəyov da bunun ətrafında çox böyük işlər görübdür. Və xanəndələrimiz Cabbar Keçəçoğlu, Məşərdi Məmməd Fərzəliyov, Seyid Şunuski, Xan Şunuski, bu xanəndələrimiz də muğamlarımızı göz bəbəyi kimi qoruyublar. İndi nə deyirəm? O xarici ölkədə muğamlarımıza necə? Münasibət necədir? Mən o səhnədə muğamlarımızı ifa eləyəndə, inanın, 1000 nəfər, məsəl üçün 1500, 500 nəfər o səhnələrdə tamaşaçılar bizi izləyirdi. İnanın, bir dənə, üzr istəyirəm, belə milçək olmaz ki, orada səs olsun. Hətta onlar öskürmək istəyirlər, məsəl üçün, sinədir. Onu elə edirlər ki, o səs çıxmasın, biz onu dinləyək, tamaşaçıya zərər verməyək. Və dinləyirdilər, Muğamı dinləyirdilər, axırda o qədər gürültülü alqışlarla bizi alqışlayırdılar. Suallar yaranırdı, onların bizə suallarımız yaranırdı. Bu nə musiqidir? Niyə belədir? Sizin
səsiniz, sizin zəng səsinizin o zəngülələr çaralığı çox qeyri-adidir. Ona görə də onları başa salırdıq. Muğam nədir? Muğam qeyri-adi bir musiqidir. Muğam not üzərində yarılmayıb, hər xanəndənin öz beynindən gələn bir musiqi növüdür və qəzəllərimizi soruşdular. Dedim, bax, bu qəzəllərlə, muğamla, musiqi ilə yanaşı biz dahi şairlərimizi, dahilərimizi yaşadırıq. Füzulini, Nizamini, Nəsimini, Nəbatini, Vahidi, Seyidi yaşadırıq. Bu muğam ancaq bu qəzəllərdə öz gözəl möhtəşəmliyini tapır. Çox gözəl. Buyurun. Bax, səhv etmirəmsə, muğam ifaçılarının xaricdə ilk disk çıxaran siz olmuşsunuz da, hə? Mən səhv eləmirəmsə, bəlkə də səhv eləyərəm, bəlkə də düz deyirsiniz, amma mən elə gəlir ki, bizim böyük sənətkarımız Ustad xanəndə Alim Qasımov. Alim Qasımovdan sonra ilk xanəndə siz olmuşsunuz. Fransada demək olar ki, Alim Qasımov orada çıxış elədi. Alim Qasımovdan sonra mən dəvət olundum o teyərlərdə və disklərimiz orada çıxıbdı, elə yeri gəlmişkən. Nə vaxt baş verdi və necə baş verdi Zahid müəllim? Demək, 90-cı illərdə, il yadımda deyil, 90-cı ya 91-ci ildir bizim Fransaya səfərimiz oldu, dəvət aldıq daha doğrusu. Oranın UNESCO xətti ilə və böyük teatr var, o Fransada, Parisdə, direktoru Şərif Xəzinədarıdır. O dəvət elədi, bir üçlük kimi biz orada konsert verdik, Cabbar Qaryağda olanda muğam işləyimiz vardı, onun haqqında danışarım inşallah. Və o konsertdə canlı orada mikrofon, ondan sonra Xatirə xanım, usulü dil, belə şeylər yox idi. Biz otururuq, canlı oxuyuruq, böyük zalda bizi dinləyirlər. Və o dinlənən zaman həm də o diskə köçürürdü. Bax, bu... Birbaşa. Bax, indi bax, göstərəcəyim bu disk. Həmən bu Fransada yazılı bura, Trio Jabbar Qaryardoğlu, Antologium, Op Muğam Azərbaycan, Muğam Antologiyası, bir antologiya yarandı orada. Muğam üzrə həm Alim Qasımovun diskləri, Ağaxanın diskləri sonradan bunlar bir kompleks şəkildə bir yerləşdirdilər. Burada rəhmətlik onun xanımı vardı, François Zagründ. O da həmin konsertdə iştirak edirdi və bu işlərdə çox böyük rol oldu. Biz burada Möhlət Müslümov, Fəxrəddin Dadaşovla bərabər çıxış eləmişik. Nə gözəl. Doğrudan da fəxr edirəm, mən sizin ifalarınızı eşidirəm. Ümumiyyətlə, mən ilk dəfə deyil, sizə həmişə dinləmişəm. Buyurun. Haradasa bir il olar ki, bundan öncə də sizinlə mən telefonla danışdım. Sonra gördüm ki, siz dediniz ki, mən artıq Almaniyaya gedirəm. Artıq, gələndə mütləq görüşəcəyik. Tamam, elə doğru. Mən bacım dedi ki, Zahid müəllim çox gözəl insandır. Arada bir onun da proqramımıza dəvət edin, ifalarını eşidirəm. Sağ olsun. Sağ olun. Efir vasitəsilə təşəkkür edirəm həmkarım, həm də bacım Gülnariyə. Sağ olun. Xatirə xanım, bu yaxınlarda incə sənətimiz, ədəbiyyatımız, onu bilirik, istər musiqi sahəsində, istər idman sahəsində, rəsim sahəsində. Yəni, biz hər zaman seçilən bir xalq olmuşuq, ziyalarımızla seçilmişik. Və siz də bu yaxınlarda, Dağıstanda səhv etmirəmsə, Beynəlxalq Ədəbiyyat Festivalı keçirdi. 5 gün orada festivalda iştirak etdiniz. Biz Azərbaycan xanımı kimi, bir ziyalı kimi bu festival haqqında bizə məlumat verin. Bəli. Necə bir festival idi? Deməli, çox möhtəşəm bir ədəbiyyat festivalında, Beynəlxalq Ədəbiyyat Festivalında iştirak elədim, Xuraman xanım. Bizim hər birimizin yaşamaq, necə dünyaya yaşamaq üçün missiyamız var, yaşamaq missiyamız, həm də bir vətəndaşlıq, bir vətənimizin təbliği missiyası düşür yaradıcı insanların üzərinə. Və mənim qismətimə çox qürurluyam, həm də çox belə sevincliyəm ki, mənim qismətimə düşdü, taleyimə düşdü ki, mən Beynəlxalq Ədəbiyyat Festivalında iştirak edeyim. 21 ölkədən çox nüfuzlu ədəbiyyat adamları iştirak edirdi və 5 gün müddətində çox sıx dolu proqramlarla zəngin bir festival idi. Təkcə Dağıstan Maxaçqalada yox, həm də Qunibdə, Xunzaqda, Dərbənddə bir neçə şəhərlərində iştirak elədik. İnsanlar, əlaqələr bir-birimizlə çox gözəl və mən də sözsüz ki, Azərbaycanı təmsil eləyirdim. Azərbaycandan təkcə mən idim. Gözəl təəssüratlarla qayıtmışam. Nə gözəl. Bəli, bəli. Və inanıram ki, bundan sonra da o əməkdaşlıq, o münasibətlər, o tanışlıqlar yaxşı nəticələr verir. Əlbəttə ki. İnşallah, hər bir tanışlıqda insan biraz da əhatəsini genişləndirir. Yeni dostlar qazanırsan və bu da gələcəyin üçün vacibdir. Onu deyim, məsələn, bizdə Azərbaycanda poeziya çox güclüdür. Bəli.
ədəbiyyatın məhz poeziya qolu daha güclüdür. Doğrudur. Və amma bu biraz təəssüfləndirici bir haldır ki, poeziyanı ancaq tərcümə dili ilə çatdıra bilirik. Biz şeiri ancaq tərcümə ilə və tərcümədə də itirir. Məsələn, musiqi elədir ki, musiqini dinləyib feyziyab olur və görür. Dili bilməsə də, məsələn, mən dil bilmirəm fransız musiqisi, məsələn, cürbə, ispan musiqisin, o qədər xoşladığım musiqlər var. Amma ədəb, şeir belədir ki, şeir çətindir tərcümədə. Yenə də biz əlaqələri qurmalıyıq. Mən bu sahə üzrə fikirləşdim ki, keçən il idi də bir layihə götürdüm. Məhz bizim Azərbaycanın yaxşı poeziya nümunələrin ingilis dilinə tərcümə eləmək. Rus dilinə bir proyektim olmuşdu, tərcümə eləmişdim və ingilis dilinə tərcümə eləmək. Və təsəvvür eləyin ki, mən gördüm orada onun çətinliyini. Bu sahədə yəni, bizdə mütəxəssislər çatmır, azdır. Var, çox azdır. Və az olan yerdə də biraz çətinliklər yaranır. Bu amma hər çətinliyin ötəsinə gəlmək olur. Bəli, bu sahəyə diqqət mütləq alır. Təşəkkür edirəm, tərcümədə, Fadirə xanım. Tərcümədə sözün qüdrətini şairin ürəyindən gələn, qəlbindən gələn o qüdrəti tərcümədə tam açıqlığı ilə vermək çox çətindir. Bəli, onu deməli, tərcümə eləyən adam həm şair olmalıdır, həm o dili gözəl bilməlidir. Bəli, o da çox çətindir. Çətindir, doğrudur. İcazənizlə reklama bağlanırıq. Əziz tamaşaçılarımız, daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Əzizlərimiz, proqramımız davam edir və SMS-lərə bir nəzər salım. Deməli, Türkiyədən tamaşaçımız yazıb, xeyirli sabahlar proqramınızı izləyirəm. Çox gözəl bir proqram. Musiqiçi sizidir, Zahid müəllim və şiirləri ilə möhtəşəmsiniz. Xatirə xanıma selamlarımı ilətin. Türkiyədən Mahmud Karaağac yazıb. Təşəkkür edirəm, çox sağ olun. Sağ olsun. Və digər SMS-imiz də Türkiyədəndir. Minnətdaram sizə, əziz tamaşaçılarımız. Bax, belə sevə-sevə bizi izlədiyinizə görə. Təşəkkür edirik. Hə, Güllü xanım bizi izləyir. Ağalar Bayramo bizim dəyərli qıraətçimiz bizi izlədi və salamlayır. Sabahınız xeyir olsun söyləyirəm. Salamlayırıq. Çox sağ olun. Zahid müəllim, sizə salamlar söylədilər. Təşəkkür minnətdaram hər birinizə. Zaqatala'dan salamlar. Çox sağ olun gözəl sözlərinizə görə. Minnətdaram hər birinizə. SMS-lərimiz çoxdur, biraz da yenə də səsləndirəcəm. Siz yazmaqda davam edin, əziz tamaşaçılarımız. İnanın ki, çox da hamısını oxuya bilmirəm, amma qonaqlarımızla da istərdim ki, həm söhbət ola. Zahid müəllim, vaxtı ilə Azərbaycan Dövlət Filarmoniyasında Tarzan, Möhlət Müslimov və kəmançı ifaçısı Fəxrəddin Dadaşovla birgə Cabbar Qaryağdıoğlu adına muğam triosu yaratmışdınız və digər ölkələrdə də Azərbaycanı təbliğ edirdiniz öz ifalarınızla. Bəli. İstərdim ki, bax, o muğam triosunun fəaliyyətini necə xatırlayırsınız? Gəlin elə bir yada salaq o günləri. O günlər mənim elə ki, bugünkü kimi yadımdadır. Aha. Bəlkə deyim ki, heç səhv də eləmərəm o tarix arasində. Demək, Azərbaycanda ilk dəfə olaraq Cabbar Qaryağdıoğlu adına Cabbar Qaryağdıoğlunun xatirəsinə bir müsabiqə keçirildi. Aha. Müsabiqə 2 gün davam elədi. Bir 35 nəfər təxminən orada iştirakçı vardı. Mən də iştirak elədim. Orada bizim yenə deyirəm ustad xanəndəmiz, gözəl insan Alim Qasımov birinci yeri tutdu. Mən ikinci yeri tutdum, orada digər Elza xanım ikinci yeri tutdu, sonra rəhmətli Fəxrəddin Dadaşov və digərləri, üzr istəyirəm Fəxrəddin adında, soyadını bilmirəm, digər xanəndələr də vardı, ikinci, üçüncü yerləri bölüşdürlər. Ondan sonra bizim orada ifamızdan sonra o zaman bizim hörmətli indi vəkildir Polad Bülbüloğlu, onu da təbrik edirik yeni seçilməyə münasibətlə. Həm də Milli Məclisdə Mədəniyyət Komitəsinin sədridir. Bir daha təbrik edirəm. O zaman Filarmoniyanın direktoru idi o. Və məni dinləyəndən sonra elə bir yerdə durmuşduq, Möhlət Müslümov Fəxrəddin Dadaşov. Dedi, sizdə gözəl alınır da bu ifa. Gəlin elə bir üçlük yaradaq. O ideya Polad Bülbüloğlundan gəldi. Allah can sağlığı versin. Və biz orada Cabbar Qaryağdıoğlu adına muğam üçlüyünün yaratdıq. Və o üçlüklə biz yəni dünyanın çox ölkələrində olduq. Disklərimiz də həmən bax bu diskdir deyirəm Fransada çıxıb oradadır.
Sonra bu disk çıxıbdı. Bu da yenə də bu diskimizdə orada Cabbar Qaryağda olanla muğam üçlüyü ilə bərabər çıxıb. Bu da Hollandiyada çıxıbdı. Bu Fransada çıxıbdı. Ondan sonra bu da bir başqa diskidir. Cabbar Qaryağda oluna Trio Muğam Cabbar Qaryağda olu. Bu da yenə Niderland, Hollandiyada çıxıbdı. Və burada muğamlarımızın dəstgahları orada yazılıbdır və bu dəstgahlar indi də bu disklər indi də dünya musiqi dükkanlarında satılır. Orada girsələr maraqlananlar onu yəni oradan ala bilərlər. Nə gözəl. Gözəl xatırlatmadır. Zahid müəllim bu sualımı da cavablandırın, sonra Xatirə xanımla gözəl bir şeir eşidəcəyik. Zahid müəllim, Azərbaycanda yetişdirdiyi tələbələr varmı? Mən dediyim kimi bu İncəsənət Universitetində orada muğam kafedrası yox idi. Bizim rektorun təşəbbüsü ilə, mənim ideyamla orada o muğam kafedrası yaradıldı. Və mən orada muğam müəllimi kimi fəaliyyətə başladım. Əlbəttə gələn gənclərin səsləri əsas götürülürdü. Biz səsli xanəndələr olanda onlardan gözəl tələbələr yetişdirirdik. Və var, tələbələrimiz var. İndi birinin adını çəkərəm, digərinin adını çəkərəm. Güzəllər, hə? Var, var. Əsas odur, var. Var. Xatirə xanım, növbəti bir şeir eşidək sizdən, buyurun. Məmnuniyyətlə, Sumqayıta aid yazdığım bu il həm də Sumqayıtımızın 75 illiyinə hazırlaşırıq. Bəli, bəli. Aha, buyur. Ömür xatirə karvanı eləcə dartıb daşıdım. Madar sevinç bol-bol dərdin, çoxunu səndə yaşadım. Səndə qaraldı axşamım, səndə açıldı sabahım. Keçdi havalı çağlarım, havana qarışdı ahım. Əstim əsən yelinə də, içim qayğı, çölüm qəhər. Soyutmadı soyuq günlər, sevdim seviləcək qədər. Bir ayrı həvəslə gəldi bu payız. Bu həvəs nə həvəs, bu kiçik lütf nə? Özümə cızdığım sərhədlər vardı, nə asan pozulur, nə olur mənə? Uzaqdan gəlirsən yaxınım kimi, gözüm sığal çəkirsən gələn yola. Açım mı qəlbimin qapılarını, orada kimsə yox ki yeri dar ola. Tərəddüd sarsa da duyğularımı, bu sultan könüldən əmrimi aldım. Sarılı yaşıllı payız mehrinlə, gəl payız qonağım, yaza gec qaldım. Gözəl, gözəl, əhsən. Mənə biraz... o söz tutdu Xurama xanım. Hansı söz? Ürəyimdə deyir, yer dar deyil ki, gəl ürəyimə, qəlbimə gəl, orada kimsə yoxdur ki, yerin dar ola. Çox gözəl. Evə yoxdur, kimsə olmayanda ayaqda da dura bilər, deyə doludur söylə. Maşallah, maşallah. Çox gözəl Xatirə xanım. Hamısı gözəldir. Gözəldir, gözəl. Bir ifamızla davam edək. Bəli, buyurun. Thank you.
saçlarıma dön yavaş yavaş saralır gitgide çöl çemen çaya gönül herkes kendini alır da sayır bir ses kulağıma hey pıçıldayır sizə. Əhsən Zahid müəllim, həqiqətən də gözəl səs və bu səsin sehrinə düşdü. Əslində 7 əsas muğam bütövlükdə sonu görünməyən fəlsəfədir, bir fəlsəfədir, bir musiqi janrıdır ki. Yəni əsrlər boyu ifa olunub və yenə də ifa olunacaq. Doğrudan da bu belədir. Hətta bayaq Almaniyadan danışdınız, deyir orada. Bəzən o zəngülələr var ki, onlar elə bilər ki, muğam ifaçılarının boğazında xüsusi bir aparat var. O aparat vasitəsilə o səslər zəngülələr olunur, amma sonra məlum olunub ki, yəni mən bunu canlı şahid olmuşam. Olmuşsunuz, onu birdən danışın da. Olar mı danışın? Buyurun, danışın.
Demək, Hollandiyada konsertdir. Konsertdən qabaq əlbəttə ki, məşq eləyirik səhnədə. Bizim menecerimiz vardı, böyük musiqişünaz, bizim hörmətli dostumuz Cahangir Səlimxanov da bizimlədir. Mən oxuduğum zaman, məşq elədiyim zaman televizyonlar çəkirdilər orada. Bir jurnalist yaxınlaşdı mənə. Mənə belə dedi. Sistem əli ilə göstərdi. Falset. Falset sözü, yəni düzgün olmayan səs. Mən də orada dedim, xeyr, bu falsetdir. Onlara qəribə gəlirdi ki, bu necə bir səsdir, necə zəngülərdir. İndi mən dedim Cahangir müəllim, indi mən bu falseti də göstərəcəm. Əsas səsi də göstərəcəm. Mən onu göstərdim orada canlı ifamla və onlar dedi, fantastik, yəni çox qeyri-adi bir şeydir. Səhərisi gün küçədə gedəndə gördüm, hamı televiziyaya baxıb deyirlər ki, bu, belə. Yəni onlar üçün çox qəribədir bu zəngülələr. Odakı yalnız bizə aiddir də. Bizim kimi kimsə onu oxuya bilməz. Var, əlbəttə ki, bizim janrımızda, muğam janrında, İranda da var bu zəngilələr. Orada tamam başqadır, tamam bizdə başqadır. Bizdə tamam əlbəttə, başqadır, doğrudur. Bax, bu, yenə də söylərəm ki, bu muğam janrı elə bir janrıdır ki, əsrlər boyu oxunub və oxunacaqdır. Bugün amma muğam ifaçılarında ifa olunan qəzəllər, nə qədər yenilənsə bir o qədər yaxşıdır. Baxırsınız ki, məsələn, bugünkü gənclər eyni oxunan qəzəlləri təkrarən oxuyurlar. Yəni, istərdim ki, bax, bu haqda fikrinizi bilim bir xanəndə kimi. Ümumiyyətlə, yeni muğam yarana bilərmi? Və yaxud da ki, yarada bilərsizmi? Çox gözəl bir sualdır və mühüm bir məsələyə toxundunuz. Əlbəttə, hər bir ölkənin, dövlətin musiqisi var. Onunla yaşayan milli musiqisi var. Bizim də milli musiqimiz muğamlarımızdır, xalq mahnılarımızdır, aşıq mahnılardır, dastanlarımızdır. Xuraman xanım, biz əlbəttə kimliyimizi yaşatmaq üçün, kimliyimizi göstərmək üçün dilimizdir, bayrağımızdır, dinimizdir və milli musiqimizdir. Onu göz bəbəyi kimi qorumalıyıq. O cümlədən bir əmanətdir, onu qorumalıyıq. Əlbəttə, qorumalıyıq. Özdə dədə-babalarda necə olubdur, qədimlərdə necə olub ki, onun kimi qorumalıyıq. Qoruyub bugünə qədər saxlamışıq. Saxlamışıq. Bugündən sonra da yenə bundan sonra da gələcək nəslə ötürməliyik. Çünki muğamları sadələşdirmək olmaz. Doğru. Qəzəlləri sadələşdirmək. Deyir, rəhmətlik Hacı baba deyirdi ki, o zamanlar biraz muğama az diqqət var idi. Deyir ki, qəzəllər sadələşib azdı muğam eşidən. Məncə əsl sənətkar gərək xiridar olsun. Belə bir qəzəli vardı. Qəzələ, musiqiyə kim ki həvəskarı deyil, bütün ömrün yatıb aləmdə o, bidar deyil. Nə bilər çəngü, dəfi, tar, neyin naləsini, nə də o ləhn-i muğamata xiridar deyil. Bizim əcdadımızındır bu gözəl musiqimiz, bunları bilməyən əlbəttə xəbərdar deyir. Gətirər soğutu müğənni dili uşaqı dilə, bunu dərk etməyən əğyarıdır, olyar, deyil. Deyiniz haciyə siz, böylə də adətlərimiz, qoymarıq məclisə kim? Əsl sənətkar deyil. O əsl sənətkarların yaratdığı, yaşatdığı muğamlarımız biz gərək qoruyaq və o cür nədə gələcək nəsilə ötürək. Biz qoymamalıyıq muğamlarımız aradan geçsin. Əgər biz muğamlarımıza bir yana yanaşsaq, o zaman bizim digər bizə dost olmayan ölkələrimiz istifadə eləyər. Bizim nəcür ki, qonşularımız bizim yeməklərimizi, başqa atributlarımız öz adlarına çıxırlar. Muğamlarımıza da o cümlədən də yerlənə bilərlər. Sözünüz buyurun. Bəli, çox düzgün vurguladınız muğamlarımızı da, elə musiqimizi də elə götürürlər. Mən bir şey deyim, Zahid müəllim, deməli, o xalq mahnıları ki var, onlar yaranıbsa, klassik musiqimiz necə yaranıbsa elə qalmalıdır. Çünki o həmin ovqatda, həmin ruhda, o yaradıcı adamın duyğusudur, düşüncəsidir. Bəli, bəli. Onu oxuyan ancaq oxuya bilər. Onu dəyişəndə o başqa bir duyğu olur, tamam, başqa bir hiss olur. Əslində, qarşıda yenilik düşünə deyərək, improvizyalar edirlər, bəli. Bəli, edirlər. Və mən, məsələn, bir dənə, indi bilmirəm, mən musiqiçi deyiləm, mən başqa sahənin adamıyam, amma bir-birinə yaxın sahədir və çox gözəl dinləyəcəyəm, çox zövqlü dinləyəcəyəm, ona arxayınam. Deməli, yəni, musiqi zövqünüz də gözəldir demək istəyirsiniz. Deməli, təvəzzükarlıqdan uzaq oldu, amma deməli, bir xalq mahnısı var, anacan ağrın alım, anacan başına dönüm, mən, mənim öz sevgilimi eyləmə ginəm məndən. Siz ora fikir verin. Deməli, orada
Birinci bizim xalq ruhumuzdur şeirdə. Hələ mən musiqi çox gözəldir. Şeirdə də elə gözəl eləyiblər, o sözü qoyublar ki, ora. Deməli, oğlan anasına xahiş eləyir ki, tərifləyir sevgilisi, sevdiyi qızı və deyir ki, o onu al mənim üçün. O şeirin məntiqi budur. Və onu dəyişiblər. Məsələn, mən indi bilmirəm musiqiçilər onu necə qiymətləndirir, amma mən şair kimi onun sözlərində olan müdaxiləni bəyənmirəm. Doğrudur, Xatirə xanım. Deməli, o deyir ki, tərifləyir, Gülxəndan kimi də yarın gözləri nə bilmə və anacan ağran alım, anacan başına dönüm qoydu olanım mən, mənim öz sevgilimi eyləmə ginən məndən. Amma orada deyirlər ki, anacan ağran alım, anacan başına dönüm mən, mənim öz sevgilimə heyran olum mən. Təsəvvür eləyin, yəni, oğlan yeni durub anasının qabağında və tərifləyir, deyir ona heyran olum. Birinci heyran olum ifadəsi orada düzgün deyil, onu ədəbiyyatçılar gözəl bilir. Bir də oğlan anasına, sevgilisinə yalvarmaq elə bir şey ola bilməz. Bu, anasından xahiş eləyir ki, bu qızı mənim üçün al. Aydındır. Razı ol bunu alma. Aydındır, Xatirə xanım. Eyləmə cinəm məndən sözün orada dəyişmək, o şeiri eləyib indiki o söz yığını yazanlar kimi söz yığını. Aydındır. Xurama xanımın sözünü, sualını bir qısa cavablandırım. O muğamlarımız dediyimiz kimi improvizasiyadır. O hər bir xanəndənin beynindən gəlir. Amma yox, mən muğamlarda demirəm. Gəlirəm şeirə, qəzəllərə gəlirəm. Xalq mahnılarına bəzənlər olur. Qəzəllərə gəlirəm ki, bizim muğamlarımız qədimdən qəzəllərlə ifa olunubdur. Bəlkə bəzən qoşmalar da olubdur. Ancaq indi orada muğamlarımız nə qədər Füzulidən, Nizamidən, Nəbatidən, Nəsimidən, Vahiddən, Seyiddən oxunsa, o qəzəllərlə oxusa. Bəs mən onu deyirəm də, bəli. Mən də demək istəyirəm, muğamlarımız daha möhtəşəm. Doğrudur, bəs mən də onu sadə deyirəm. Sadə şeirlərdə muğamlar ifası sadələşir. Ona görə də gərək sadələşdirməyək. Çox düzgün vurğuladı. Çünki mən belə hesab edirəm ki, muğamlarımızı şöbələrinə uyğun gələn klassik şairlərimiz. Məsələn, qəzəlləri var ki, Nizaminin, Füzulinin, Seyidin, Xətainin, Vaqifin, Vahidin, hansı ki, bax, hələ də ifa olunmamış onun qəzəlləri var ki, bugünkü gənclərimiz ifa edə bilər. Amma çox təəssüf ki, bugün təkrarən eyni qəzəllər oxunur. Gərək gənclərimiz bu işə diqqət yetirsin. Çox düzgün buyurdunuz. Yəni, onlar o qəzəlləri eşidiblər kimlərinsə səsində. Və o cür nədə, o yolla da ifa edirlər. Amma muğamlarımız qəzəllər dəyişdikcə improvizasiyada da dəyişir. Zəngulələr də dəyişir, yol da dəyişir. Doğru. Sən artıq öz yolunu tapırsan. Düzdür. Üzr istəyirəm, biz bu yolda çox zəhmətlər çəkmişik. Bizim o dövrlərdə, 90-cı illərdə məsəl üçün mən misal gətirirəm, məsəl üçün Alim Qasımovla biz gecə gündüz konsertlərdə, toylarda olurduq. Hər toyda biz 3-4 dənə yeni qəzəl oxumasaq biz o toya yəni özümüzü. Amma bax, bugünkü gənclərə bir örnəksiz də. Mən yenə də vurğulayıram ki, özüm hər dəfə dinlədiyim məsələn gənclərimiz var ki, hər dəfə də eyni qəzəllər oxuyurlar və mən ona görə deyim ki, bugün bizim klassik şairlərimiz var, qəzəl yazanlarımız var ki, onlara müraciət etsələr, yəni təkrarçılıq olmaz. Elə şeir növləri var ki, o elə muğama yerləşir. Bəs mən onu deyirəm də, bəli. Amma bilirsiniz, o hazır o qəlbi oturmuşu dəyişməkdənsə təzə nəsə yaratsınlar. Yəni muğamların şöbələrinə uyğun qəzəllər var da Nizamidə. Yenə dedim ki, bayaqları Vaqifdə, Vahiddə var ki, bu qəzəlləri bizim gənclərimiz oxuya bilər. Çox təəssüf ki, eyni təkrar qəzəllər oxuyur və mən deyirəm ki, Füzulinin bəli. O qədər qəzəllər var, kitablar. Elə gözəl oxunmamış qəzəllər var bugün. Mən arada bizim atam anamgilə gedəndə atamın qəzəl kitabları var. Oxuyuram, baxıram ki, hələ bunu mən heç oxumamış, eşitməmişəm. Elə gözəl qəzəllər, Vahidin bir gözəlləri var, amma hələ də eşitməmişəm. Ona görə dedim ki, yəni bax, bugünkü gənclərimizə tamamilə doğrudur. İşləmək lazım. Gənclərimiz gərək biraz özlərini çalışsınlar, təkrarçılıqdan uzaq olsunlar. Bax, mən bir sizə demək istərdim. Buyurun. Ayın 4-ü Cəbrayıl günündə sizi bir tədbirdə gördüm. Bəli, bəli. Görsünüz, mən izləyirəm sizi. Hardasınız, neynirsiniz? Təşəkkür edirəm. Və çox gözəl də çıxışlarınız oldu. Var olun, var. İstədim ki, bax, oradakı yəni yaşadığınız anlardan danışasınız. Necə bir hiss idi? Getdiniz, gördünüz. Almaniyadan gəlib Azərbaycanda. Bəli, sizin bir neçə il bundan öncə bir çıxışınız olmuşdu kanalların birində. Demişdiniz ki, mənim ən böyük arzumdur ki, Almaniyadan gəlib birbaşa Azərbaycanın dilbər güşələrini gəzmək. Gör, Allah necə yazıb, bəli, azad olmuş ki. Siz getdiniz, dördündə görüşdünüz. Bəli, Xurama xanım, bizim möhtəşəm qələbəmiz oldu. Bəli. Allah
Ali Baş Komandana, Cənab Prezidentimizə can sağlığı versin ki, bu sevinci bizə yaşatdı. Xalqımızın birliyi sayəsində Allah rəhmət eləsin, ulu öndərin qurduğu siyasət üzərində bu iş davam olundu və gəldi bugünkü nəticə əldə olundu. Milli ordumuz yetişdi. Allah rəhmət eləsin, bu yolda şəhidlərimiz oldu. Biz onlara daimi borcluyuq, bir xalq olaraq. Elə bir iş görüldü ki, bu dünya tarixində görünməyən bir iş deyildi. Yəni, görünməyən bir iş idi ki, bunu bizim prezidentimiz elədi, ordumuz elədi. İlk olaraq Şuşaya mən getdim. Təcrübləndiniz? Şuşaya məni dəvət elədilər. Diaspora komitəsi dəvət elədi, xaricdə yaşayan vətəndaşlar. Mən də çox xoş oldu mənə ki, gəldim. Bundan sonra bizi Cəbrailə dəvət elədilər mənim kəndimə. Bir filmlə bağlı, getdi orada çəkildi, onunla bağlı danışarıq inşallah. Ancaq siz deyirik, sizcə ayın 4-də Cəbrailə, Cəbrail günü münasibətilə, mən elə Almaniyada yaşadığım şəhərdə, evimdə mənim telefonuma zəng gəldi. Necə bir his idi o his? Təcrübləndiniz? Telefon zəng gələn kimi baxdım ki, kimdən gəldi bu zəng? Bizim hörmətli tarizənimiz Sahib Paşayı və Muğam Mərkəzinin direktorudur. Zahim Məlum, xahiş edirəm, Mədəniyyət Nazirinə əlaqə saxlayasınız. Mənim ağlıma damdı. Ağlıma damdı və ürəyimə gəldi. Götürdüm, Mədəniyyət Nazirində Mənzər xanım vardı, onun telefonu vermişdi, onunla əlaqə qurdum, dedi Zahid Məlum, Cəbrail günü keçir, sizi dəvət edirəm. Nə gözəl. Dedim, sizə təşəkkür edirəm, Mədəniyyət Nazirinə təşəkkür edirəm, hörmətli nazirimiz Adil Məlumə təşəkkür edirəm ki, mənə diqqət ayırmışsınız və mən mütləq orada olacam. Bir dənə Allah yolumuzu açsın, ya xəstələnməyək, ya dünyadan köçməyək, mütləq. Və gəldim, çox gözəl bizim musiqi qrupu ilə, sənətçilərlə, biz ora bir neçə busla yollandıq, getdik. Cənab Prezidentimiz də gəldi orada. O tədbirdə konsertin özündə iştirak etməyə vaxtı yoxdur. Amma biz izlədik sonradan, gördüm ki, Cənab Prezidentin nə qədər gərgin bir işi olubdur o günlərdə, Zəngilanda, Qubatlıda, Cəbraildə, müxtəlif məktəblərin açılışı, müxtəlif sənaye obyektlərinin açılışı və dedim ki, Allah sənə çox şükür ki, bəs bizim Prezidentimizin bu qədər gücü var və Allah onu daimi belə müzəffər eləsin. Və biz də orada konsert proqramı ilə çıxış elədik, bizimlə yanaşı gözəl sənətkarlarımız oradaydılar. İlkin Əhmədov orada, Vüsal Zamanov, Yaqut Abdullayeva, xalq artisti Samir Cəfərov, Azər Zeynalov və digərləri çox böyük bir konsert oldu. O konsertdə Azərbaycan televiziyasında, Mədəniyyət kanalında yayımlandı. Mənim üçün əziz idi o yer, yəni indi də əzizdir. Çünki mən orada doğulmuşam o Cəbrailə, gedib oranı görmək, bir daha görmək mənə yeni güc verir. Xuraman xanım, Allah hər zaman xalqımızı bax belə gözəl günlər nəsib etsin, gözəl konsertlərdə görüşək, tədbirlərdə görüşək. Amin. Mən inanıram ki, biz o yolları getdikcə, biz Şuşaya getdik, bir daha Şuşanı gəzdik, gəldik. Yolları, nə gözəl işlər gedir, quruculuq işləri gedir. Mən də öz sahəmdə istərdim ki, bu quruculuq işlərində dəstək olum dövlətimizə, xalqımıza, muğam sahəsində, mədəniyyət sahəsində əlimdən nə gəlir etməyə hazıram və gücüm də var Allaha şükür. Allaha şükür. Təbrizdən SMS-imiz var. Ramin yazıb bizi salamlayır. Dünya TV-yə hər zaman baxıram, izləyirəm. Muğamı sevənəm, uzun illərdir Zahid müəllimi görmürəm. Dünya TV-də gördüm, çox sevindim. Xahiş edirəm, tez-tez görə bilək. Şairə xanıma da Təbrizə görə şeiri olsa işitmək istərdim. Kanalın bütün işçilərinə, əməkdaşlarına görə təşəkkür edirəm. Gününüz xoş olsun. Təbrizdən salamlar. Çox sağ olun, təşəkkür edirəm. Ağdaşdan tamaşaçımız yazıb. Salam bacım, sabahınız xeyir olsun. Zahid müəllimi gördüm, çox sevindim, çox gözəl. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Növbəti SMS-imiz, hayırlı sabahlar proqramını izləyirəm. Çox gözəl bir proqram, qonaqları salamlayıram, təşəkkürlər. Qardaş Türkiyədən salamlar, çox sağ olun, biz də sizi salamlayırıq. Biz də salamlayırıq. Xoş sözlərinizə görə minnətdaram sizə. Səs atanları demək istərdim, bir səs aça bilməyəcəm, amma SMS-ləri oxuyacam. Digər SMS, salam səbanız xeyir olsun Xuraman xanım, mövzu çox xoşuma gəldi. Ümumiyyətlə, dünya televiziyasında hər zaman ədəbiyyata yer verilir. Bugün ədəbiyyat indi məhv olub gedir. Bəzilərinin əlində gəlin ədəbiyyatımızı, işimizi qoruyaq, vətəni qorumaq təkcə silahla səngərlə olmaz.
həm də irsini, irqini, mentalitetini qorumaqdır. Cəlabatdan salamlar, sizi çox sevirik. Təşəkkür edirəm mövzuya və qonaqlara görə. Arzu Əyyar qızı. Təşəkkür edirəm. Hə, çox sağ olun. SMS-lərimiz çoxdur, amma reklamlarımızın vaxtıdır. Reklama keçid alırıq, daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Əzizlərimiz, proqramımız davam edir. Təbrizdən SMS yazan Ramin bəy deyir ki, mən sizin kanalı izləyirdim və Zahid müəllimi gördüm, çox sevindim, onun ifaları yadıma düşdü. Amma təklifi də belədir ki, tez-tez dəvət edin Zahid müəllimi, özünüz oxudunuz, səsə qulaq asdınız. Bəli, qulaq asdım, çox sağ olun, təşəkkür edirəm. İndi hal-hazırda izləyir bizi. İnşallah mən bizim oradakı soydaşlarımıza salam deyirəm, sabahları xeyir olsun. İşləri avand olsun, hər zaman sülh içərisində yaşasınlar və təşəkkür edirəm ki, çox düzgün qeyd elədi ki, xeyli zamandır efirlərdə yoxam, amma inşallah bundan sonra mütəmadi olaraq efirlərdə görüşənəcəyik, başqa televiziyonlarda da inşallah. Sağ olsunlar ki, bizi dəvət ediblər, bax, sizlə bizi əlaqələndirirlər, əziz soydaşlarımız, var olasız. Türkiyədə Səadət xanımı da salamlayın. Özdür, şəxsən mən salamlasın. Təşəkkür edirəm. İfanızı da çox sevdi. Buyur. Mən də çox təşəkkür edirəm diqqətə görə. Çox gözəl SMS-lər gəlir. Necə zəkalı, necə gözəl sözlərlə yazılmış. Doğrudan görürsün necə sözləri, bəli, mükəmməl. Mahmud Qarağac mənim əziz dostum Türkiyədən təhsil sahəsində çox məmurdur. Rəhbərdir, səhv etmirəmsə. Bəli, məmurdur həm də Mahmud Qarağac. Həm də kaliqrafi sahəsində hobbisi var. Çox gözəl kaliqrafi işləri var onun, əl işləri. Nə vaxt Azərbaycana gəlsə, mən onu mütləq bir təbrik eləyəcəm. Dəvət eləyəcəm. Türkiyəmizə də salam. Bəli, bəli, bəli. İrandan Ramin bəy, əziz Ramin bəy, mənim İranda deməli Azərbaycan dilində olan şeirlərin fars hərfləri ilə, fars əlifbası ilə çap olunub, orada kitabım yayımlanıb. Əlaqələrim var, Cənubi Azərbaycanımızdan gözəl dostlarım var, bir-bir adlarını sadalasam yəqin ki, vaxt gedər və çox şad oldum, sizi tanımağıma da şad oldum. İnşallah əlaqələr qurarıq, mütləq sizi də tanıyarım. Təşəkkür edirəm, çox sağ olun. Sağ olsunlar, çox gözəl SMS-lər yazıblar, çox gözəl sözlər yazıblar və həm də bilirsiniz, heyran oluram mən, bizim xalqımız necə zəkalı xalqdır, necə gözəl cümlələrlə, necə gözəl sözlərlə yazıblar. O çox vaxtı uzun olur, oxuya bilmirəm. Vaxtı, yəni vaxta görə, amma reklamda reklam arası oxuyur, mən görürəm ki, necə gözəl SMS-lərdi. Təşəkkür edirəm. Çox gözəl. Edirəm. Təşəkkür edirəm. Zahid müəllim, sonda bu sualımı da cavablandırın, zəhmət olmasa. İndi bilirsiniz ki, Azərbaycanda muğam ifaçılarının sayı artıb. Yəni tez-tez müxtəlif müsabiqələr keçirilir və təşkil olunur. Burada gənc ifaçılarımız da var. Mən çox maraqlıdır. Hansı gənc ifaçıların bəyənirsiniz, kimlərin ifalarını dinləyirsiniz? İndi deyici ad deyə bilmərəm. İfa görə anladınız mənə, çox doğru. Xuraman xanım, əlbəttə ki, yeni gənclər var, xanəndələr yetişibdir. Yəni bizdən sonraki xanəndələr və xalqımız tərəfindən də çox sevilirlər. Mən onların hamısına uğurlar diləyirəm. Çox mənim əvəzimdən elə dediniz ki, birinin adını çəkərəm, digərini yox. Hamısına mən salam göndərəm, hamısını sevirəm. Ancaq bir şey qeyd eləmək. Amma tövsiyəniz varmı bir xanəndə kimi indiki gənclərimizə? Mənim tövsiyəm elə onu demək istəyirdim. Tövsiyəm bayaq da qeyd elədi ki, bizim keçmiş xanəndələrimizə daha çox qulaq asınlar. Cabbara, Seyidə, Xana, Yaquba, Məşədi Məmməd Fərzəli, Keçoçoğlu Məhəmmədə, Seyga İslama, Şövkətə, Saraya, Rubabaya. Bunlara daha çox, çünki onlar bizim muğamlarımızı klassik şəkildə oxuyublar, qoruyublar, sağlar. İndi üzr istəyirəm, biraz deməliyəm də, düğünlərdə, toylarda nəyəsə xatir biraz başqa formalara keçirlər. Bu olmaz. Əgər bizim gənclərimiz sırf bizim muğamlarımızı ifa edirlərsə, muğamlarımıza xələl gətirmərlər, muğamlarımız oxumalıdır. Və bir şey də qeyd edeyim, hörmətli Xuraman xanım. Biraz təəssüf hissi keçirəm ki, bizim düğünlərdə, toylarımızda, muğamlarımıza az yer verilir. Ey mənim əziz xalqım, əlbəttə dediyimiz kimi biz xalq olaraq milli musiqimizi də sevməliyik. Toylarınızda olsun, müğənnilər də olsun, estrada da olsun, digər janrlar da olsun, amma bizim muğamlarımızı heç vaxt unutmayın. Bizim muğamlarımız klassiklərdən gəlib, atalarımızdan gəlib, analarımızın südü kimi o bizə doğmadır. Biz onları qoruyub saxlamalıyıq.
İnşallah mən qeyd eləmək istəyirəm, Xuraman xanım, muğam elə bir janrdır ki, ona gözəl səslər lazımdır, gözəl səs yetişməli olmalıdır ki, o muğamlarımızı yaşasın. Biz təəssüflər olsun ki, bizim gözəl Qarabağımız 30 il işğal altında oldu. Əlbəttə ki, biz əgər diqqət eləsək, görürək ki, xanəndələrimizin çoxu Qarabağdan çıxıb, Şuşadan, Ağdamdan, Cəbrayildən, ya Füzulidən, digər bütün bölgələrdən çıxıb nə ilə bağlıdır? Bu, oranın havası ilə, suyu ilə bağlıdır, təbiəti ilə bağlıdır ki, onlardan zövq alıb və sağlamlıqları üçün, səs üçün bir böyük bir maddi orada onlar qidalanıb deyə o gözəl səslər yaranıb. Şükür bu günümüzə. Çox şükür bu günümüzə. Allah şəhidlərimizə bir daha rəhmət eləsin ki, o torpaqlar azad olundu. Mən inanıram ki, bizim ora qayıdan vətəndaşlarımız, gənclərimiz, yeni nəsil orada formalaşacaq. Doğulan uşaqların yenə də o səslər gələcək. Bir arzum var ki, o səsləri, yetişən səslərin, dünyaya gələn yeni səslərin formalaşması üçün onları elə orada, Qarabağda bir məktəb açılsın, muğam məktəbi açılsın, mən və ya digərləri o səslər üzərində işləyək və onları gələcəyə ötürək. Təşəkkür edirəm, çox sağ olun, minnətdarım, vaxtımızı yekunlaşdırırıq, minnətdarım və ifanıza bugünlük ayrılaq, görüşmək ümidilə əziz tamaşaçılarımız, siz sağ, biz salamat olaq. No!
resimler ay kaçak nebi ey Hecer yüzünden ay kaçak nebi Göy sana desinler ay kaçak Çeviri ve Altyazı M.K.